Mayın 10-da Ermənistan müxalifəti bütün ölkə boyu dinc itaətsizlik aksiyalarına başladığını elan edib. Bu çağırışı dünən arxiyepiskop Baqrat Qastanyan səsləndirib. Tələbələri, universitetləri, pulu yüksək dəyər hesab etməyən bütün iş adamlarını, digər təhsil ocaqlarını tətilə çağırıram. Heç bir təcavüz olmadan bir neçə gün, 2 və ya 3 gün, daha çox deyil. Rayon sakinlərimizə deyirəm, bu gecə qayıdın, oradan da silsilə aksiyalara başlayın və bu təzyiq bütün respublika ərazisində olmalıdır. İnsanlar dövləti şoka salmaq istəyir, başqa yol qoymamısınız deyə Qastanyan bildirib. Baqrat Qastanyan baş nazir postuna namizədlərinin olduğunu və adını açıqlayacağını da deyib. Amma bu, keçmiş prezident Robert Köçəryan deyil. Keçmiş ambudusman Arman Tatoyanın namizədliyinin irəli sürülə biləcəyi ilə bağlı suala arxiyepiskop müsbət cavab verib. Ermənistanda mayın əvvəlindən geniş vüsət alan vətən üçün tavış etiraz hərəkatı başlayıb. Baqrat Qastanyan küçə mübarizəsinə paralel olaraq baş nazir Nikol Paşinyanın impiçmentinə nail olmaq üçün parlamentin də köməyinə ehtiyac duyduğunu deyib.